Araştırmacı jurnalist Həbib Müntəzir yazır. Dedilər, yazdılar ki, fakla yaz, ad çək, buyurun, paylaşın. Kəlbəcərdəki real vəziyyəti yazıram. 470 nəfər hərbi qulluqçu ordudan təxris olunmaq üçün raport yazıblar. Səbəb əsgərləri incidirlər. O soyuqda, qarda çeçenka papaq qoymaq qadağandır. Ancaq hərbi baş geyim. Qulaqlar açıq qalıb. Əsgərlər donurlar. Hamıya altdan mülkü geyim geyinmək qadağan edilib. Təminat sıfır səviyyədədir. Ərzaq, lazıma badanlıqlar demək olar ki, gəlmir. Hərbi çadırlarda suyun, qarın içində qalırlar. Bölgədə şəbəkə var, amma interneti kəsiblər ki, əsgərlər şikayətini, etirazını çəkib sosial şəbəkələrdə paylaşmasın. Hərbiçilər deyil, yenə ailəmizlə danışırdıq görüntülə. İndi onu da edə bilmirik. Vəziyyət çox acınacaqlıdır. Korpus komandiri General Mayor Ənvər Əfəndiyev və korpus komandirinin müavini Polkovnik Məzar Ağayev hərbiçiləri bezdiriblər. Məzahir Nazir Zakir Həsənovun dostudur. Daxili qoşunlardan qovulub, indi gəlib hərbiçiləri incidir. Korpusun mühəndis xidmət rəisi Polkovnik Tofiq Orucov haqsızlığa dözməyib. Ənvəri döydüyü üçün sənəncama çıxarılıb. Deməli, biçin pasılka yollayıblar prezidentimiz. Bax, hələ görürüm. Çay, tabi, hə? Haa, çaydır. Aha. Pasılka. Aha. Harbi. Bir şey. Sadıqlarımız var. Sadıqlarımız bizim kəhdir. Nə bilim, rəhbər edir. Aha, bir şey. Argo. Kesək ki. Əsikərin keçək qızıdır. Nədir? Nədir? Onlar. Necə, bincəz görürsün. Alpin qod əla gedər. Onlar iki eski lazımdır. Ne bildirsin sən? Hə, yedir. Bu arada çiçidim. Bu arada eşitirsən. Məşqdən sonra bundan yiyirdim mən. Bildim. O, bəla bilmirdin mən. Halva. Halvasını çıxı halvası da bu. Aha. Sonra sabun. Hı-hı.